təqvim izlədik. Biz sizə davam etmək istərdik. Mövzu müzakirəmizdə söhbət nədən gedir? 50 olan şəxslərin 8-ci Ümumi Respublika Bədii Yaradıcılıq deməli müsabiqəsinin qalibləri məlum olub. Ümumiyyətlə və hər zaman deyirik ki, əslində əlil olmaq, əngəlli olmaq məhdudiyyət deyil və bu məhdudiyyət məhdudiyyət hardasa onların yaradıcılığında sərhəd qoymur. Tam əksinə, daha yaxşı və daha fərqli daha da yaradıcı, şəkildə yaradıcı insanlardır. Biz onlardan danışırıq da sadəcə. Və studiyamızın qonağı da var. Qonağımız isə Sosial Müdafiə Fondunun sektor müdiri Vüqar Behbudovdur. Sabahınız xeyir olsun, xoş gəlmişsiniz. Sabahınız xeyir. Vüqar məm, necəsiz? Necə keçdi bu müsabiqəniz və konsertiniz? Çox yaxşı keçdi, yəqin ki, ətbaatdan izlədiniz. Deməli, ənənəvi olaraq əlilli olan şəxslərin cəmiyyətə inteqrasiyası üçün o əsas üstünlüyü odur ki, ondan bədii yaradıcılığın istedadların üzə çıxılmasıdır. Bu məqsəd ənənəvi olaraq nazirlikdə tədbirlər keçilir. Hələ əsası bu tədbirlərin ilkin birincisi 1998-ci ildən başlamışdı. Yəni bu mütəmadi olaraq keçiriləndi. Bəli, artıq 8-cidir bu il. 3 ildən bir keçirilir. Yəni mən düşündüm ki, hardasa rübdə birinci səfər həmin konsertdə ümumi liderimiz Heydər Əliyev iştirak etmişdi və o həmin konsertdə tapşırıqlarını vermişdi ki, bu mütəmadi olmalıdır və hər 3 ildən bir bu tədbirlər keçirilir. Cari ildə də bu tədbir başlandı, bir ay əvvəldən başlanmışdı. Yəni, Respublikamızın 6 bölgəsində zona yarışları keçirildi, 341 iştirakçı arasında 190 finalçı seçildi, finalçılar Bakıya dəvət olundu. Və peşəkar münsiflər heyətimiz, hansılar ki, Faik Süzəddinov və digərləri, xalq artistlərimiz seçdilər, 25 dənə qalib müəyyən oldu və yekunda qala konsert keçirildi. Qala konsert isə onların cəmiyyətdə daha da inteqrasiyası olması üçün daha tanınmış sənət adamları ilə birlikdə keçirildi, yəni duet şəkildə. Duet formasında mən bildim qədər ilə keçirilir. Bizim təsvirləri də təqdim edirik əslində kifayət qədər maraqlı anlar yaşanır. Bəs bu cür insanlar özləri, bax, bu cür tədbirlərdə özünü necə hiss edirdi, ifadə etmə məsələsi? Ümumiyyətlə, bəli, iştirak edə bilərlər, mənə maraqlıdır ki, bu müsabiqədə. Ümumiyyətlə, biz bu, əvvəldən... hər il keçirirsə, bəli, növbəti illərdə də iştirak üçün. Yəni... İstənilən vətəndaş Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin rayon şöbələrinə müraciət edə bilər. Ənənəvi olaraq 3 ildən birdir, hər il müxtəlif bu bədii yaradıcılıq baxış müsabiqəsi keçirildi. Doğrudan da həvəs, çox həvəslə qatılır əlillik olan şəxslər, yəni onların gələcək həyatında cəmiyyətə inteqrasiyası istedadın bacarığını göstərmək və daha önəmli idi. Buna görə də çox həvəslə iştirak edirlər və qala konsertin bu cür keçirilməsi isə onları daha bir sevindirici hal idi ki, çünki illərlə gördükləri, eşitdikləri sənət adamları birlikdə səhnəni bölüşdürdülər və onlardan geri qalmadıqlarını göstərdilər. Yəni, əslində burada təkcə istedadlarını göstərmək deyil, düşünürəm ki, eyni zamanda bunu haradasa bir peşə sahibi olaraq, işə də çevirmək olar, deyil mi? Bəli, 25 qalibimizdən artıq ikisi dekabr ayının 19-24-də Ukraynada olan keçirilən beynəlxalq tədbirə qatılacaqlar. Aa, nə maraqlı, kimlərdə onlar, hansı Aytad və Turazdır, yəni bəli, qaliblərimiz. Qala konsertin qalibləridir. Qala konsert 25 qalib oldu ki, yəni birinci yer ki, İkinci yer, hər 5 nominasiyamız var. Hansı, incitanətin hansı sahəsi idi qalib olan? 5 nominasiyamız var idi. Bədii qiraət, ifaçılıq, xalq sənət alətləri, ya rəqs. Qeyd elədim, həmin 2 nəfər isə xalq sənət nümunələrini təqdim edənlər idi. Gəlin görək, Şaqin sual nədir? Vüqar müəllim, xoş gəlmişsiniz bir daha, sabahınız xeyir olsun. Həqiqətən də doğrudan mükəmməldir bu yarışı, mən görüntülər izlədim və çox da bəyəndim. Yəqin ki, bundan sonrası üçün də müxtəlif müsabiqələrin keçirilməsi nəzərdə tutulur. Və bir də bir şey maraqlıdır. Biz bilirik ki, orada o iştirak edən vətəndaşlarımız bir qədər bəzi mövzulara həssas yanaşırlar. Yəni, orada qalib gəlməyənlər üçün hansı stimullaşdırıcı addımlar atılır, mükafatlar verilir? Ümumiyyətlə, bütün iştirakçılara mükafatlar verildi. Yəni, fərqi yoxdur, hansı mərhələdə qoşulmuşdu və qaliblərin xüsusi mükafatları oldu, əlbəttə, digər hamısına fərqlənmə diplomları verildi. Ümumiyyətlə, gələcək üçün də biz, dedim, 3 ildən bir keçilir. Növbəti il əlilli olan şəxslər sportçu idman növləri üzrə yarışı keçiriləcək, ondan sonra bədii sənət əsərlərinin nümayişi olacaq. Yəni, hər il müxtəlif tədbirlər keçirilir və bu vətəndaşların aktiv bu cür qala konsertdən keçirmək məqsədi isə daha növbəti daha çox iştirakçıların qoşulması üçün onların təbliğatı. Çünki müxtəlif sahələrdə, müxtəlif sənət növləri üzrə gözəl əl işləri hazırlayan həqiqətən də... Keçən il həmin sərgisi keçirilmişdi, növbəti il isə idman, soslu idman ondan yarışı keçiriləcək. Yəni, bir sözlə, davam edir. Davam edir. Davam edir. Rəşad, bu yaxınlarda bir tədbirdə məhz əlillərin əl işlərindən ibarət sərgi də təşkil olmuşdu və mənə tədbirin aparıcılığını mən edirdim və mükafat olaraq da mənə məhz orada bir xanımın hazırladığı gözəl bir rəsm əsərini də hədiyə edirlər. Yəni, mənim üçün çox əzizdir o rəsm əsər. Nazirliyim tüm qonaqlarına, əlilli olan şəxslərin əl işindən ibarət
Tez-tez təşkil olunur, bəli, belə sərgilər. Xarici qonaqlarımıza, yəni bu təqdim olunur, onlar da çox doğrudan da... Mənim üçün də böyük qürur hissi oldu ki, yəni həmin o sərgidən əl işinin mənə bir mükafat olaraq təqdim olması həqiqətən qürur verici idi. Təşəkkür edirik, biz sizə minnətdarlığımızı bildiririk. Çox sağ olun, işlərinizdə uğurlar. İndi isə biz reklamlarla davam edirik, əziz tamaşaçılar. Qısa bir fasilə, ardınca davam edəcəyik.